İstanbulda Türkiye prezidenti Recep Tayyip Erdoğanın sədrliyi ilə təhlükəsizlik müşavirəsi keçirilib. Atatürk hava limanının dövlət qonaq evində mətbuata qapalı şəraitdə təşkil olunan iclas 1 saatdan çox davam edib. Toplantıdan sonra verilən yazılı açıqlamada Türkiyə və Əsya və Aerokosmik Sənaye Səhmdar Cəmiyyətinin Ankaradakı müəssisəsində törədilən terror aktı eləcə də terrorla mübarizədə atılan və atılacaq addımların müzakirə edildiyi bildirilib. Açıqlamada terrorla mübarizə və terrordan təmizlənən Türkiyə üçün ciddi səylərin davam edəcəyi, ölkə sərhədlərinin ətrafında terroru ustan qurulmasına əsla yol verilməyəcəyi vurğulanıb. Toplantıya Xarici İşlər Naziri, Milli Müdafiə Naziri, Milli Kəşfiyyat Təşkilatının rəhbəri, Müdafiə Sənayesi İdarəsinin rəhbəri və digər rəsmi şəxslər qatılıb.